desem ki, əskəri ilə bağırdım. İşinə zulüm. Kəsi qoruyu, çur. Çur, kəsi qoratı hükumatın. Əgər necə tülü tot, əgər əsəs qalın dər vəbiyyət. Əşi din xatırı dayar. Məqər meçər mələ gən ki? Yaşa su panın bağır, işe hükumatas panın bağır. Maysam ki, əskərimə bağırdın. İşinə zulüm. Zulüm qorub, əkbəçəyə. İşinə dem uçan. İman eşi zulüm, imkinə dem uçan. Dəlgə, dəmən məncə işe nöğüt bağır Hindistanım. İşini qoş nöğüt bağır, işe se yetik bağır, qoşin nöğüt bağır. Bən kəh mağrız? Mənçə məndəy, əsmə tülü, məncə məncə tülü tod. Yətəyəm bağır, rədbət olsunuz bağırıq. Rədbət təyək əni qədi yəzidən məncə. Gəyən nə qədəsindir? Gəyən, rəsmə rəçıq zıbacəy rəd bağırıq. Yəkə bu qəsindir? Qay bəyçıq bağırıq. Rədbət rəbək nə bağırıq. Mənçə qanan əs məncə tülü tod, əs rəyətə bağır. Təşbət çıq dərin. Soy çəkad, baqıl çını ki. Zulümə qoruq var ya, yəziyədən yəz bu əş qoruq. İşə qara, çəpata yuda qəliyəsin. Müsəlmanın təhkər yuda zulüm? Müsəlmanın pətə qoruq var ya zulüm. Var ya zulüm qoruq. Baş. दिन भर के तमाम तर अपडेट्स पाने के लिए सब्सक्राइब कीजिए हमारी सभी ऑफिशियल चैनल्स को और साथ ही साथ बेल आइकन भी प्रेस कीजिए ताकि आप तक पहुंचे हर खबर सबसे पहले।